Şirvanda yol nəqliyyat hadisəsi zamanı 3 nəfər xəsarət alıb, 1 nəfər ölüb. Hadisə saat 23 radələrində Heydər Əliyev prospektində baş verib. Sürətlə hərəkətdə olan Hyundai markalı avtomobillə Mercedes markalı avtomobil toquşub. Nəticədə avtomobillərdə olan sərnişin və sürücülər, Şirvan sakinləri 1982-ci il təvəllüdlü Qasımov Əli Firudinoğlu, 1982-ci il təvəllüdlü Abbasov Əjdər Abbasoğlu, 1990-cı il təvəllüdlü Əmirov Nurlan Ayətoğlu və 1994-cü il təvəllüdlü Məmmədov Yusif Zöhraboğlu müxtəlif dərəcəli xəsarətlərlə Şirvan şəhər xəstəxanasına yerləşdiriliblər. Həkimlərin səyinə baxmayaraq Əjdər Abbasov aldığı xəsarətlərdən dünyasını dəyişib. Qeyd edək ki, ölən şəxs Rabitə Bankın Şirvan filialının əməkdaşı olub. Qəza zamanı şam ağacı kökündən çıxıb. Şəhər təsərrüfatına ziyan dəyib. Faktla bağlı araşdırma aparılır.